Rəhmətli Bəhrəm Qurbanoğlu Gülməmmədova yazmış olduğum ikinci şeir. Bəhrəmin bəlkə də talinin hökmü beləymiş. Bəd gəldi baharı yazı Bəhrəmin. Ömrüm bu çağında hardan biləymiş. Tutacaq kamanı sazı Bəhrəmin. Bacılar dincəlmir, ah nalə çəkir. Yoxluğu qardaşın bağrını sökür. Elə ata deyib göz yaşı tökür. Oğlu Bəhrəmin, qızı Bəhrəmin. Evləri həmişə qonaqlıq olur. Getdiyi məclislər maraqlı olur. Süfrəsi xəncəlli, araqlı olur. Halaldır çörəyi, duzu Bəhrəmin. Darıxırdı göl kəndini görməyə. Dərd sərini o dağlarla bölməyə. Zalım fələk, necə qıydın ölməyə? Silindi dünyadan izi Bəhrəmin. Acı bir xəstəlik canını aldı. İnana bilmirsən, sanki xəyaldır. Dostlara əbədi xatirə qaldı. Baməzə söhbəti sözü Bəhrəmin. Baməzə söhbəti sözü Bəhrəmin. Allah qəni-qəni rəhmət eləsin.